Sabunçu rayon polis idarəsinin 42-ci polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində Ləhiş bağlarında yerləşən yeni tikilməkdə olan evlərdən birindən oğurluq edən şəxslər saxlanılıb. Əməliyyat zamanı əvvəllər məhkum olunmuş paytaxt sakinləri Mahir İsmailov, Samir Həsənzadə, eləcə də Asim Hüseynov və Samir Yusifov tutulublar. Araşdırma zamanı onların qeyd edilən bağ evindən 2 ədəd ümumi dəyəri 3000 manat olan kombi aparatları, həmçinin digər məişət əşyaları oğurladıqları məlum olub. Qeyd edək ki, oğurlanan kombi aparatları Samir Həsənzadənin yaşadığı evdən aşkar olunaraq maddi sübut kimi götürülüb. Mahir, yəni bizlə bir yerdə oğurluq eləyən. Maşını gördüm, mən dedi ki, bəs bu maşın var, sən də gedək, mən yer bilirəm, gedək oradan aynı önünə oğlayaq. Dedim, abilə deyizədə, dedi, yox, bilibizədə, mən açarda məndə də orada işləyirəm. Ağır geldi, dedi, gedik kombi var, oraya her şey açardasını çıxartıram, her şey mənliydi. Faktla bağlı 42-ci polis bölməsində toplanan materiallar Sabunçu rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Araşdırmalar davam etdirilir. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, bu şəxslərin paytaxt ərazisində digər analoji cinayətlər etdikləri də istisna olunmur. Onların əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə ərazi üzrə polis idarə, şöbə və bölmələrinə, habelə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə məlumat verə bilərlər.